Hadisə ötən gecə saatlarında rayonun Heydər Əviyev prospektində qeydə alınıb. Rayon sakini Əviyev Natiq Şükürovuna məxsus Kia Sorento markalı minik avtomobili anidən alışaraq yanmağa başlayıb. Avtomobil yanaraq yararsız vəziyyətə düşüb. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin yanğından mühafizə hissəsinin 2 avtomobili və canlı qüvvəsi cəlb olunub. Yanğının qısa zamanda qarşısı alınıb. Faktla bağlı araşdırma davam edir. Aqil Əsədov, İlgiz Abdurrahmanlı, Dünya TV.